etdiyimiz 3 kitab məhz ali təhsil üçün nəzərə tutulur. Çünki bu siyahıdakı kitablar ki, o kitab seçmişik siyahıda, Bəxtiyar müəllim dedi, 3-ünü qeyd edirik. Onların məhz seçmə meyarlarından biri budur ki, bu kitablar dünyanın aparıcı universitetlərinin proqramına, tədris proqramına mütləq şəkildə salınmış olsun. Biznes və iqtisadiyyat sahəsində 10 dərsliyin, ictimai elmlər üzrə 10 dərsliyin tərcüməsi nəzərdə tutub, onların 3-ü bugün sizlərin mühakiməsinə təqdim olunur. Gördüyünüz idarəetmənin əsasları, siyasət elminə giriş və keys menecment dərslikləri növbəti illər ərzində daha 7 kitabda aracı olaraq təqdim olunacaq. Bu kitablar tərcümə ilə yanaşı, eyni zamanda baxıb qeyd etdiyim kimi ixtisas üzrə bütün universitetlərə dağıtılacaq. Bugün təqdim olunan 3 kitab dünyada təxminən 2000-ə yaxın universitetdə əsas dərslik olaraq istifadə olunur və toplam olaraq hər bir kitab ən azı 3 milyon tirajdan artıq satılmışdır. Xüsusilə bəzi müəlliflərin əsərləri Azərbaycan dilinə ilk dəfə tərcümə edilir və bu kitablar dünyanın 25-dən artıq dilində nəşr olunmuşdurlar. Üç növbədə bu dərsliklərin tərcümə edilib ali məktəblərə paylanmasının ən böyük əhəmiyyəti ondan ibarətdir ki, bizim müəllimlərimiz ümumiyyətlə, dərsliklərin hazırlanması, dərsliklərin məzmunun necə olması haqqında bir nümunədir götürürlər. Açıq etiraf edək ki, bizdə belə bir təsəvvür var, etibar mənim. Bizim müəllimlərimiz öz monografiyalarını sırf dərsliyə çevirirlər. Ya elmi işlərini dərsliyə çevirirlər. Bu baxımdan o dərsliklər bəzən tələbələr üçün əl çatmaz olur, qəbul olunurlar. Amma dərsliklər elə hazırlanmalıdır ki, o vaqiyyət kimi tələbələr özünə çəksin, vaqiyyət kimi. Bu baxımdan beynəlxalq təhsilin Azərbaycana gətirilməsi çox əhəmiyyətlidir.